მოგესალმებით, მარნეულის ტელევიზიის პირდაპირ ეთერშია გადაცემა არჩევანი 2014. მე კი მისი წამყვანი ნანა სისვაძე გახლავართ. არჩევნებამდე 2 დღეა დარჩენილი. მარნეულის 22-ე საარჩევნო საუბნო კომისიაში კი მხოლოდ 9 კანდიდატია დარეგისტრირებული. ისინი არიან: ისპანდიარ ქერიმოვი, ალგეთის მაჟორიტარული ორქიდან, ბახადინ ალიევი, კასუმლოს ოლქიდან, სახილ ომაროვი, აგრეთვე ზაქირ საფაროვი ქუთლიარის ოლქიდან, ფარვის ზეინალოვი ყიჯლაძროს ოლქიდან, ამირხარ მუსტაფაევი არჩევნებში გასამარჯვებლად შულავერის ოლქიდან იბრძვის. ამ კანდიდატებიდან ჩვენ ყველა მოარიგვითხრა დღევანდელ გადაცემაში მონაწილეობაზე. ჩვენი სტუმარი მხოლოდ ერთი კანდიდატი გახლავთ. ეს არის ასად ალიევი კაჩაგნის ოლქიდან. მოგესალმებით ბატონ ასად, მადლობას გიხდით გადაცემაში მობრძანებისათვის. დღევანდელი გადაცემის წაყვანაში კი დამეხმარება ჩემი კოლეგა აინურა ალიევა, რომელიც აზერბაიჯანულ ენაზე გადათარგმნის შეკითხვებს და არა მხოლოდ აგრეთვე გადათარგმნის სტუმრის აზერბაიჯანულ საუბარს ქართულად, რომ მაყურებლისათვის ჩვენი საუბარი უფრო გასაგები იყოს. ბატონო ასად, მე მინდა თავდაპირველად თქვენ გააცნოთ მაყურებელს თქვენი ავტობიოგრაფია და აგრეთვე მინდა წინა საარჩევნო პროგრამა წარუდგინოთ. მანამდე კი ჩემი კოლეგა აზერბაიჯანულ ენაზე მიესალმება მაყურებელს. Siz salamlayır, gaz tamaşaçılarımız. Marnevli Televizyası'nın canlı yayımında seçkiler 2014 verilişidir. Yerli özünde hara etme seçkilerine 2 gün kalır bildiğimiz kimi biz bu verilişimizle müxtəlif seçki dairelerinden, təşəbbüs gruplarından öz namizətliyini irəli sürən namizətlerimizi istedik ki, tamaşaçılarımızla, seçkilerle yəni, tanış edək. Onların siyasını hal-hazırda sizə təqdim edəcəyik. İspəndiyar Kərimov Algeti seçki dairəsindən majoritar olarak seçkilərdə iştirak edir. Bahadin Aliyev Qasımlı seçki dairəsindən, Sahil Omarov Kəpənəkçidən, Zakir Səfərov Kütlər seçki dairəsindən, Əsəd Aliyev Qaçağan seçki dairəsindən, Pərviz Zeynalov Qızılaclı, Əmirxan Mustafayev Şulaveri seçki dairəsindən seçkilərdə qeydiyyatdan keçib. Baxmayaraq ki, 9 namizəd qeydiyyatdan keçib, onlardan hər biri bizim bugün canlı yayımızda iştirak etməkdən imtina etdi. Yalnız Qaçağan seçki dairəsindən Əsəd Əliyev bizim bugün studiyada qonağımızdır. Namizədlər arasında yalnız o verilişimizə qatılmağı yəni, qəbul etdi. Salamlayırıq sizə Əsəd müəllim, xoş gördük verilişimizdə. Və sizə ilk sualımla müraciət edəcəyik. Təbii ki, ilk növbədə seçicilərimizdən, tamaşaçılarınıza özünüzü təqdim edin qısa şəkildə və seçki qabağı proqramınızı seçicilərə təqdim edəsiniz. Mən Əsəd, ilk öncə öz təşəkkürümü bildirirəm ki, məni dəvət etmişsiniz. Yəni, bu imkanlardan da bizi yararlanmaq yerli, regional televiziya vasitəsindən ilə buradan da mağlum yaşayan insanlarımıza müraciət edir. Manuda yaşayan insanlarımıza müraciət edir. Manuda yaşayan insanlarımıza müraciət edir. Yəni bugün 2015-ci keçirilən seçkilər bizim üçün çox mühüm seçkilərdir. Mən ilk öncə özümü təqdim edeyim. 1988-ci il Kanadan olmuşam. Qaçağan orta məktəbində təhsil alıb və ali təhsil almaq üçün Azərbaycana üz tutmuşam. 2004-cü ildə Azərbaycan Beynəlxalq Universitetinin Jurnalistika Fakültəsinə qəbul olub, 2008-2009 buraxılışında universiteti bitirmişəm. Bununla yanaşı, mən universitetdə təhsil aldığım müddətlərdə də müəyyən media qurumlarından, kütləvi informasiya vasitələrindən əlaqəli olmuşam, mətbuatda yazılarım dərc olub. Onu 2010-cu ildən sonra Azərbaycanda yaradığım miqrasiya problemi gündəmə gəldiyindən sonra Azərbaycanı tərk eləmişəm, Gürcüstana dönüb bu qərar vermişəm ki, ölkədə ictimai siyasi həyatında iştirak edim. Elə 2010-cu ildən bəri demək olar ki, 4-cü seçkici yaxından iştirak edirik. Əsəd, tamaşaçılarımıza çatdıraq Gürcü dilində də məlumatı və davam eləyək. Əsəd Aliyevi, Davi Badiyev, Atası Krasotxumuzda Turamed Cels, Sacarı Skola Damtavra Sofil Qacaqanşi, Umaqlesi Damtavra Azərbaycanis Səhət Təşorisi Universitetişi, Jurnalistikis Fakultet Yaqdan Tavrəbuli, Didixani Mik Moğvacevda Azərbaycanşi, Medias Peroşi, Stadiyevic Konda Amob Ejdili, Mere Dabrunda Sakartveloşi. Ძალიან კარგი. წინა საარჩევნო პროგრამის შესახებ რომ უკითხოთ ბატონასაც, რა პრიორიტეტები აქვს მას, რა წინა საარჩევნო პროგრამა აქვს მოსახლეობისათვის, კონკრეტულად კი კაჩაგნის ოლქში რას აპირებს?
Seçkiyə bağlı proqramdan danışaq əsas məlumat verək tamaşaçılarımıza. Əsasən Qaçağan yəni seçki dairəsində öz yaşadığın kənddə nələri həyata keçirməyi planlaşdırırsan? İlk öncə mən seçkilərə qatılarkən yəni heç bir partiyadan qatılmamağa qərar verdim. Çünki biz bilirik ki, partiyalar bölgələrdə azərbaycanlıların səsini almaqdan ötəri seçki müddəti bizə üz tutur və bu normal hal hesab etmirəm. Ona görə də tam müstəqil, buna bir etiraz olaraq da bunu demək olar. Yəni müstəqil namizəd kimi qatılıram. Düzdür, şərtlər çox ağırdır. Bütün məsuliyyəti maddi baxımdan da bütün xərcləri müstəqil namizəd olaraq özümüz xərcləriyik. Yəni bu da bizim digər imkanlarımızı məhdudlaşdırır. Üstəlik biz komissiya üzvlərimizi sala bilmirik və içəridə və seçki günü də bizim problemlərimiz olacaq. İnsanların daşınması, seçki məntəqələrinə gətirilməsi lazım olacaq. Bu da bizim maddi imkanımızın olmamasıdır. Amma buna baxmayaraq biz yəni öz prinsipimizin üstündəyik. Yəni bu prinsip olaraq ki, qoy mərkəzi hakim mərkəzi partiyalar da bilsin ki, bizim bölgədə yəni siz seçkidən seçkiyə yəni bizi yada salırsınız. Bu çox pis haldır. Yəni biz də azərbaycanlılar olaraq mən öz Azərbaycan olaraq buna etirazımı bildirəm ki, yəni bizi niyə seçkidən seçkiyə yada salırsınız? Yəni bizim yüzlərlə, minlərlə yaradılmış problemlərimiz var. Diskriminasiya siyasəti ilə bağlı ciddi problemlərimiz var. Yəni bu problemləri həll etməli, kənd adlarının dəyişdirilməsi ilə bağlı və digər məktəblərimizin bərbad olması ilə bağlı heç siyasi partiyalar demək olar ki, çıxışlar edib bəyanatlar verməyib. Yəni hakimiyyətləri istər 20 il ərzində müşahidə etsək görək ki, yəni bu siyasi partiyalar azərbaycanlıların marağından o zaman yəni çıxış eləyib ki, o zaman çıxış eləyib ki, yəni seçkidə səs almaq müddəti kampaniya dövründə bizə müraciət edib və hakimiyyətə gəldikdən sonra da ya hakimiyyətə gəlməsələr belə sözlərin üstündə durmayıblar, əməl eləməyiblər. Mən də bir vətəndaş olaraq buna etiraz elədim və tam prinsipial olaraq müstəqil namizəd kimi seçkilərə qatıldım. Əsək ki, Radom Qazaçıqda əsadıma Rom Damoq ilə bulad Munadilova Miyğus Arçevnəbşi İm təməz elə Baragov daxıla Armindo da o Arçert Partiyiz Darmumat Geneli Roviqo Amidom Qazaçıqda o Damoq ilə bulad Miyğusabdi Munadilova Sam Arçevnəbşi Anu İs Armoz Tonsro Pro Partiyiz da Centralur Ano arxivnebis dros ro pro axsendebat ragats problemebis gadaqotas iqebeno am temebis gamo ar momtsonda romelme partiis zarmadgeneli ro vigo da gadaqtsite ro damoqideblat viknebi da akhla gaqvatsnobs tavis gegmebs es planarnan Kargit, sanam uşaqlıq batonasa tkvens gegmebs gaqvatsnobdet me minda erti shekitva da gisvat rogorc maqurobelma sheamchnia tkven verplop saxmtsepo enas kartuls kargat da tkveni azirt es khomar shegishlit khel saqrebuloshi mushaobash apardimizin belə bir sualı var əsət deyir ki gördüyümüzə görə dövlət dilindən o dərəcədə yəni hələ ki malik deyilsiniz sizcə bu işləməyinizdə səmanətçilik törətməyəcək ki Mən inanmıram, burada yəni 85% Azərbaycanlıların yaşadığı yerdə dil hər hansı bir maniyəlik olsun. Amma biz dili öyrənməliyik, mükəmməl şəkildə bilməliyik. Yəni bu bizim vətəndaş borcumuzdur. Amma dövlət də öz öhdəliklərini yerinə yetirməlidir, bizə vətəndaş kimi yanaşmalıdır. Azınlıq olaraq ikinci, üçüncü millət kimi baxmamalıdır. Yəni qanunlarla bağlı hal-hazırda bilirik ki, qanunlarımız da dövlət dilindədir. Onunla bağlı sual verdi aparıcımız ki, yəni işləməkdə sizə çətinlik törətməyəcək. İnanmam ki, yəni 1-2-3 ay, 3 ay müddətində, 4 ay müddətində, 5 ay müddətində dili müəyyən səviyyədə bilərəm ki, orada yəni çıxışlarımız olsun. Həll. İkinci tərəfdən də orada bayaq dediyim kimi 85% azərbaycanlıların olduğu yerdə əlbəttə ki, müzakirələr Azərbaycan dilində getməlidir. Anu kandidati açıqadəbsə, ratqma onda üçün var Çakartvelos Mokalaki qoylani, kartul yenə onda vitsodet, məc avuciləblad vistavliyo, upro Azərbaycanlı Lenovaniya regioni, amxriv cəcərobit, şəli bahar mıqızını yayısırır, amı problemə şəməkünəz, maqram vistavliyo, es avuciləbələ üçün qoylastviz səcəru avu, mağurubləbs qanacıqada. Gəsəkəbiyə, bət onu asa tüqnəbə, tüqən inə sərçəmə proqramaza gedəvro dağmət o, dan şəmdə qomik idxüyt müymərtəv, rəqürçəndə. Öz planlarınız haqda varsa, nəsə fikriniz, buyurun, bildirərsiniz. İlk öncə bizim bölgədə 6324 seçici var, ancaq yaşayan əhəli 11000-dir.
Mən Qaçağan kəndindən götürmək istəyirəm. Mən Qaçağan kəndinin ən ciddi problemi suvarma problemidir. Düzdür, bu problemi bəlkə də Sakribola çərçivəsində həll eləmək mümkün olmayacaq. Amma ən azından bu problemin həllinə mən müəyyən qədər dəstək olacağam. Dövlət qurumlarını, beynəlxalq təşkilatların müəyyən layihələrini bu problemin həllinə dəvət edəcəm. Çünki əgər Qaçağanda 5500 tutalım seçici vətəndaş yaşayır, rəsmi qeydiyyətdə olsa da 3500 əhali demək olar ki, yaşamır. Bunun da səbəbi kəndimizin üst tərəfində su problemlərinin olmasıdır. Eləcə də digər kəndlər də bu kimi problemləndir. Təkəli, Xancıqazının üstü və Muğanı da bu problemlərin üzrədir. Yəni, dövlət buraya kənd təsərrüfatının inkişafı üçün yəni, suvarma sistemini bərpa eləməlidir. Bunun ikinci proqramda bizim bilirik ki, orta məktəblərimizdə problemlər var. Yəni, bu şəkildə problem var ki, yəni biz orta məktəblərimizdə insanların, uşaqlarımızın aktivliyini təmin eləməliyik, onların müəyyən proqramlara dəvət eləməliyik. İstər Sakribola çərçivəsində keçirilən layihələrdə onların uşaqlarla, gənclərlə bağlı tədbirlərinə dəvət eləməliyik, aktivliyə eləməliyik, gənclərin inkişafıyla bağlı proqram qoyulmalıdır. Stadionların tikilməsi, yarışların təşkil olması, Marmaris bölgəmiz üzrə yarışların təşkil olması, insanlarda ruh yüksəkliyi yaradılmalıdır. Bundan sonra bizim onlarla problemlər var ki, onun həllinə mərhələ-mərhələ inşallah Sakribola və Qamqöbanın ilə birlikdə həll eləyə bilərik. Əsək ki, qəqmə bir yaqsə əsərum, çəmi soplis soqadat regioniz problemləbizə, Upro vimuşavib adqil obriv xəli suplebastan, Sayırtaşoriz organizasiyyəbdən, çəni problemi bir rayoniz problemi bunda qavatınud organizasiyyəbdirum, qadaq qədəb qəzəbzə, vimuşavot ərtad, Qaçağanşi randinətə çari musaxlıoba, nəxəvarzə mədi, Artxovrobənik, imidonrum soplis ərtinaz ils aqs, Sərdqaviz qəlis problemau, Da soplis meyorunuyor barakana araris, mosakliyoba çugu agar çoğuru benda suagan midiyan. Ase ve arse bob saşualo skolepşi probleme bi stadioni arak sopes ro axal gazde bi upro varcişiti unen da gave bulni. Da am probleme bi skatat qoetis tuis, gegme bi makso da vimushave pamaze momavalşi. Գմատ ուտպատ ունուասատ սայնտերոս պասողի ոմագրամ, մե միտա կոնգրետուլատ կիտխոտ, համդենատ կարգատիցնում, թտկեն կաճագնիս մոսախլիովիս պրոբլեմեպս, զոգադադ հատգիլովրի պրոբլեմեպս արմխոտ կաճագանից ուլքիդան Deməli, Əsəd bəy, sualımız belədir ki, nə dərəcədə Qaçağanın problemləri ilə tanışsınız, əhali ilə nə dərəcədə ünsiyyətiniz var və bu problemlərin həllini, mexanizmlərini nədə görürsünüz, necə planlaşdırırsınız? Mən bir dəfə, o dəfə dedim sizə Manol televiziyasında, yəni saytda görüşdə, kənd əhalilərinin bir ev-ev gedib görüşürəm, onların problemlərini öyrənirəm. Bəlkə də bölgəmdə iki dəfədir ki, mən bu işi görürəm, namizədlər ev-ev gedib vətəndaşları seçkilərə çağırır, onların proqramıyla tanış edir. Yəni, bunu mən eləyəmişəm öz bölgəmdə. İnsanlarda da inamın artdığını müşahidə edirik, yəni seçkilərə qatılacaqlarına söz verirlər. Yəni, biz seçki mexanizmi bizdə belə bir prinsiplərlə gedir, yəni seçkilərə çıxmırlar vətəndaşlar, inanmırlar, namizədlərin Yəni, demək olar ki, bizdə 20 il ərzində hətta həmişə iqtidar bizim Azərbaycanlılar yaşayan bölgədə iqtidar qələbə çalıb. Yəni, bu qələbə də insanlara digər alternativ önəmli namizədlərin qələbəsinə maniyələr yaradıb. Yəni, demək istədiyim odur ki, biz imkanlarımız içərisində, mən yerli deputat olacam, yəni bələdiyyə üzvü olacam. İmkanlarımız üçün rayon rəhbərlərinin birlikdə bu məsələləri gündəmə gətirəcəyim. Lazım mərkəzi hakimiyyətə müraciət edəcək. Digər dövlətin adiyyəti qurumlarına müraciət edib, müəyyən mənədə insanların qayğısını çəkə bilərik, qayğısına qala bilərik. Dinəs Arçevnod, Asev Tukat, Çemsopelşiyo, Qarda Qardavdivar, Mosaxlı Obastan.
ეს ჩემ სოფელში ასე ვიტყვი რომ პირველად ხდება ეგეთი შემთხვევა არც ერთ კანდიდატსაკამდე არ ყოფილა ეგეთი შემთხვევა რომ კარდა გარმოსახლებასთან ასე ახლოს კონდეს კომუნიკაცია და მოსახლეობას უწოდებ არჩევნებისგანო ჩემ სოფელში ვაპირებ რომ მომავალში ადგილობრივ ხელისუფლებასთან ერთად ჩვენი სოფლის პრობლემების გადაწყვეტაში ერთად ვიმუშაოთ. Კარგით, გმადლობთ, საინტერესო პასუხი იყო. ბატონო ასად, მე მაინტერესებს კავთ თუ არა თქვენ კონკურენტები კაჩაგნის ოლქში და როგორ ფიქრობთ თქვენი პრიორიტეტები რით განსხვავდება მათი პრიორიტეტებისაგან და რა უნდა გაკეთდეს იმისათვის რომ თქვენ უფრო კარგად წარმოაჩინოთ თქვენი თავი მოსახლეობაში. როგორ ფიქრობთ, რატომ გიჭერენ ისინი მხარს? Sualımız belədir ki, Qaçağan sırf seçki dairəsində, yəni ki, sizə rəqib olan varmı kimsə və necə düşünürsünüz, sizin üstünlüyünüz nədir ki, niyə məhz sizə səs verməlidirlər? Rəqibimiz bizdə 5 namizəd var, 5 məndən başqa 4 namizəd var, İqtidar Partiyasından, Milli Hərəkət Partiyasından, Nino Burcanadze'den ve Veteranlar Partiyasından namizet var. Müstəqil namizet kimi de mən katılmışam. 5 namizet arasında mübarizə gedir. Yani esas yani düzdür. Mənim maddi imkanlarım yol vermir ki vəsait xərcləyəm. Heç bir partiyamda yoxdur. Yani müstəqil olduğuma görə də öz cibimdən xərcləyirəm. Yani bu müəyyən problemlər yaradır. Bizim bölgədə müəyyən qeyri legaldır belə desək, seçki mexanizmi mövcuddur. Yəni insanlar pul xərcləməli cibindən insanlar. Yəni bu psixologiya çox təəssüflər olsun ki, biz hələ bu psixologiyanı aşa bilməmişik. Amma mən namizədlərin demək olar ki, xalq tərəfindən siz gedib görüşüb kənd əhalisindən, kəndlərimizdən fikir mübadiləsi aparsanız görərsiniz ki, kimə üstünlük verirlər. Təbii ki, mənim şansım daha yüksəkdir digər namizədlərdən. Mən müstəqil qatılarkən də yəni özümə əminliklə bu namizədliyimi irəli sürdüm. Baxmayaraq ki, iqtidar bu gün iqtidardan olan partiyanın namizədi bizim bölgədə yəni 6 məntəqə ərzində bizim bu komissiya təbii ki, komissiya üzvlərinə aid Nabulda Çərdə duran Nabulda Tellərə aid deyil. Bu iqtidar partiyasının xərclədiyi pulu hesabladım mən. Yəni hər məntəqənin ağzında 14 nəfər bu aktator, koordinator qovu hərəsində 200-300 lari. Yəni bu iqtidarın təşvişi də bəllidir ki, niyə bunlar çəkinirlər? Çünki kartilə 13 növbə iqtidar namizədi gürcü namizəd qovubdur. Yəni bu gürcülüyünə də biz şübhə eləyirik. Yəni xalq tərəfindən bilirik. Biz vətəndaşıq, milli söhbət eləmək istəmirik. Ancaq yəni bu iqtidarın təlaşı bundan ibarətdir ki, digər milli hərəkətdən olan namizəd Əhməd İmam Quliyevin şansı daha yüksəkdir. İcra başçılığına namizədi. Bu zamanda iqtidar müəyyən üsullardan yəni saxtakarlıq üsullarına əl atır, yəni qeyri-qanuni seçki prinsiplərinə zidd addımlar atırlar. Yəni özünüzün üstünlüyünüzü nədə görürsüz? Yəni onlardan ki, niyə sizə səs verməlidirlər? Ona görə ki, yəni belə fikirləşirəm ki, biz mən sağlam bir proqram qoymuşam. Əsas bu gənclərin inkişafını, gənclərin inkişafını təmin etməliyik biz. Yəni gənclərimiz çox ümidsizdirlər, işsizdirlər. Mən qələbə çalsam inşallah əsas Türkiyə bələdiyyə, Türkiyə böyük şəhər bələdiyyələrindən belə bir proqram hazırlayacağıq. Türkiyə böyük bələdiyyə böyük şəhərlərində əlaqələrimiz quracaq, əməkdaşlıq platformaları hazırlayacaq. Yəni bu bizim Türkiyə kənd təsərrüfatında da inkişaf eləmiş bir böyük dövlət kimi o onların əməkdaşlığının çərçivəsində, yəni kənd təsərrüfatının inkişafına da müəyyən töhfələrimizi verə bilərik. Ano xuti qand idadiyə romelis ibtolebs çen sarçevnoshi qaçaqanshi sopel qaçaqanshi ano kartuli otsneba natsionaluri mozdraoba Nino Burjanadzis da veteranta asotsiatsiis da me va ro damoukidebeli kandidati ano 4 partia da erti damoukidebeli kandidatia და მე უფრო პრობლემები მაქვს ო ფინანსურად, ანუ ცოტა აგიტაციის მხრივ რო პარტიები ჩაატარებენ, რახან დამოუკიდებელი ვარო, არც ერთ პარტიიდან არ ვარ, ცოტა პრობლემები გვაქვს ფინანსურად, მაგრამ უძლებთ აპირებს, ანუ ახალგაზრდებთან მუშაობას აპირებს უფრო მომავალში და ვფიქრობ რომ
Soklis Musaxliobas, Tanaxludan ro vitnob ro vesaubrebi kontakti gvaqs, upro mkhars micereno, jera da imedi maqs ro gavimarjeb archevnebshi. Da momavalshi abirebs, akhalgazdebtan dakavshirebit zalyan kargi ჯანსაღი პროგრამები გვაქვსო თურქეთის ახალგაზრდობასთანაც გვინდა ორგანიზაციებთან პროექტების განხორციელება. Კარგიც გმადლობთ საინტერესო პასუხისთვის. ბატონო ასად, მე მინდა ზოგადად კითხოთ, როგორც ვიცით, წელს პირველად ჩვენ ქვეყნის ისტორიაში ადგილობრივი თვითმმართველობაში ვირჩევთ ჩვენ გამგებლებს და აგრეთვე საკრებულოს მოსახლეობას გვაქვს ამის შესაძლებლობა და ეს არჩევნებიც ერთგვარად არის დაძაბულ რეჟიმში მიმდინარეობს, აქტიურია რეგიონი ამ თვალსაზრისით და მე მაინტერესებს თქვენ როგორც ერთ ჩვეულებრივი კანდიდატი როგორ შეაფასებდით რეგიონში არსებულ პოლიტიკურ ვითარებას? Sualımız belədir ki, bildiyimiz kimi, yəni tariximizdə indi ilk dəfədir ki, icra başçısı və icra başçısı yəni seçirik. Bu seçkilər birinci dəfədir. Siz də bir namizəd kimi rayonda bu saat aktivlikdir seçkilərlə bağlı. Yəni bu siyasi durumu necə qiymətləndirərdiniz? Yəni bu dövlətin verdiyi bir şansdır. Biz də yararlanmalıyıq. Təbii ki, biz bu çox yüksək səviyyədə qiymətləndiririk ki, artıq biz öz icra başçımızı da seçəcəyik. Bu çox bir yaxşı haldır. Yəni insanlarda seçkilərdə daha aktivlik eləməyə şərait yaratmışdır. Yəni bu bir də biz onu deyə bilərəm ki, əsas yəni iqtidar partiyasından olan Amiran Topçaşivli ilə Merab Topçaşivli ilə Əhməd İmamqulyev arasında gedir. Yəni təbii ki, mən də müstəqil namizəd olaraq Əhməd İmamqulyevi dəstəkləyəcəm. Gənc olduğuna görə, Marinolidə yaşayan birisi olduğuna görə, Marinolidə yaxından tanıdığına görə Əhməd İmamqulyevə seçicilərimizi dəvət edirik, yəni təklif edirik ki, icra başçısı kimi Əhməd İmamqulyevə səs versinlər. Əsəyi, Zaliyan qarqat vəpəsi bu, am şans, əsəyim tukat. Romel სახელმწიფო მოგცა, რომ ვირჩევთ ჩვენ გამგებელს, ჩვენი რეგიონისთვის ეს ძალიან კარგია. Უფრო ისე შეაფასა რეგიონის ანუ პოლიტიკური მდგომარეობა, უფრო ორ პარტიას შორის როგორც მე ვხედავო, მიმდინარეობსო პროაქტიური ბრძოლა, განაცხადა და უფრო ახალგაზრდობას უჭერ მხარსო. Gmadlobt batono asad, tken akhla sashvaleba gakht tkveni eteris meshobit mimartot tken samomrchevels da rogor fikrobt akve chagekitkhebit, ratom unda mogtset tken amomrchevelma khma. Və öz seçicilərimizə müraciət edə bilərsiniz Əsəd müəllim, bizim efirimiz vasitəsilə ki, niyə sizə səs verməlidirlər seçkilərdə? Mən burdan öz nəinki öz bölgəmdə, hətta digər Marnulda yaşayan digər kəndlərdə, rayonda vətəndaşları 15 iyun seçkisində aktiv olmağa dəvət edirəm. Vətəndaş olaraq öz mövqeyini sərgiləməyə xahiş edirəm. İnanın ki, yəni biz bu seçkilərdə çox şey əldə edə bilərik. Mən qələbə çalaramsa, nəinki yəni öz bölgəmin, hətta Marinolidə yəni salib seçilən namizədlərdən biri olacağam. Bunu sizə söz verirəm. Elə yeri gəlmişkən bu sizə də təşəkkürümü bildirirəm ki, belə bir şərait yaradıbsınız. Məhdud şəraitdə bizə televiziya vasitəsilə dəvət edib çıxışımıza imkan yaradıbsınız. Bu məsələni də televiziyanı baxıram ki, televiziyanızda məhdud imkanlar var, amma sizə də söz verirəm ki, yəni Sakrebolo'da bu sizin televiziyanın, regional televiziyanın inkişafı üçün əlimdən gələni eləyəcəm və məsələ olaraq qaldıracağam ki, sizə həm maddi və müxtəlif dəstəklər göstərilsin. Yəni bu bizim borcumuzdur. Yəni regional televiziya olaraq bölgəmizin problemlərini işıqlandırılması üçün yeganə televiziyadır. Bu televiziyanın inkişafı üçün biz də həm qələbə qazanaraqsa əlimizdən gələni etməliyik ki, insanlar bölgəmizdə gedən, yəni rayonumuzda gedən proseslərdən daha məlumatlı olsunlar. Ne rekord kandidatı çem amomçevlebs moutsodebt 15 iyunis aktivrat miigon monatsileoba archevnebshi upro shevetsdebi an archevis shemtkhovashi ro problemebi moaguaro mosakhleobas shevpirdiro an sofershit regionshi tsatsari shualot mikhvetat problemebs agretve madloba gadagvikhada televiziyas ro aset shansi mitset magaso maqorebelebtan yesaubra
Da, ასევე რეგიონალური ტელევიზიის ისე თქვა ინტერესებს ერთადერთი ტელევიზიაო რეგიონში მომავალში თუ ამირჩევენ, ანუ ამ კუთხითაც გვინდა რომ განვითარება გქონდეს და უფრო მეტი შესაძლებლობები გქონდეს რომ ტელევიზიამ უფრო გარდაიმუშავოს. Მადლობთ ბატონო ასად, მე მინდა მაყურებელს ვუთხრა რომ ბატონო ასად მხოლოდ თქვენთვის არ მოგვიცი ამის შესაძლებლობა რომ დღეს მოსულიყავით და თქვენი თავი მოსახლეობის ადგილობრივი მოსახლეობისათვის გაგესნოთ ჩვენ ამის შანსი მივეცით ყველა კანდიდატს რომლებიც ამ ეტაპზე იმ 9 კანდიდატს რომლებიც დარეგისტრირებული არიან მარნეულის ნომერ 22 საარჩევნო ოლქში სამწუხაროდ მათ უარი განაცხადეს გადაცემაში მონაწილეობის მიღებაზე ეს კიდევ ერთხელ მინდა ხაზგასმით აღვნიშნო და მე მინდა ბატონ ასადს მადლობა ვუთხრა გადაცემაში მონაწილეობისათვის ბატონო ასად მადლობას გიხდით. ჩვენი გადაცემა დღეს დასრულებულია. შეგახსენებთ, ეთერში იყო გადაცემა არჩევანი 2014. Მე გემშვიდობებით. Bunun da haberleşimiz sona çatır. Əsət müəllim, çox təşəkkür edirik sizə studiyamıza gəldiyiniz üçün. Demək, yenə də vurğulamaq istəyirik ki, baxmayaraq ki, 9 namizəd təşəbbüs qruplarından qeydiyyatdan keçib Marneuli-də, onlardan yalnız Əsət bəy bizim verilişimizə buyurdu, qonaq gəldi. Qalanları isə imtina elədilər canlı yayında iştirak eləməkdən. Verilişimiz başa çatır. Seçkilər 2014 verilişi bu qədər əziz tamaşaçılar. Çox sağ olun, salamat qalın.